Prezidentin fərmanına əsasən yaradılmış Dövlət Neft Şirkətinin Müşahidə Şurasının ilk iclası keçirilib. Müşahidə Şurasının sədri, İqtisadiyyat Naziri Mikail Cabbarovun sədirliyi ilə video formatda keçirilən iclasda Şuranın üzvləri, Dövlət Neft Şirkətinin rəhbər şəxsləri iştirak ediblər. Mikail Cabbarov vurğulayıb ki, hazırda Dövlət Neft Şirkəti yeni inkişaf dövrünə qədəm qoyur. Dövlət başçısının fərmanı ilə yaradılmış Müşahidə Şurası qabaqcıl təcrübə və müasir idarəetmə tələbləri çərçivəsində Dövlət Neft Şirkətinin fəaliyyətində səmərəliliyi artırmaq, onun idarə edilməsini müasir korporativ idarə etmə standartları nəzərə alınmaqla təkmilləşdirmək istiqamətində fəaliyyət göstərəcək. Müşahidə Şurası Dövlət Neft Şirkətinin idarə heyəti ilə əməkdaşlıq müstəvisində çalışacaq. İclasda Prezidentin fərmanından irəli gələn vəzifələrin icrasının təmin edilməsi məqsədi ilə həyata keçiriləcək tədbirlər, Dövlət Neft Şirkətinin korporativ idarə etmə sisteminin prinsipləri, Müşahidə Şurasının fəaliyyətinin təşkili, şirkətin idarə olunmasında Azərbaycan İnvestisiya Holdinginin rolu və digər məsələlərlə bağlı müzakirələr aparılıb.